Bu 4 xətti görürsünüz? Bəli, sadəcə bu gün saat 5:30-a qədər orada dayanmağınız lazımdır. Sizə $50 verəcəm. Yaxşı, duracam. Əla işdir, təşəkkür edirəm. Buyurun pulunuz. Təşəkkür edirəm. Mən sizə burada bütöv günlük iş təklif etmək istəyirəm. Razısınız? Bəli, əlbəttə ki, razıyam. Mən çox istərdim. Çox gözəl. Necəsən dostum? Sadəcə bilmək istədiyi bizimlə şəhərin mərkəzində skateboard sürmək istəyirsən? Mən burada qalmalıyam. Bu nə deməkdir? Mən işləyirəm, görmürsünüz? Heç kim sənə baxmır axı. Mən bu işlə dolanıram. Siz əylənin. Siz sadiqsiniz, etibarlısınız. Siz mənim üçün bir sərvətsiniz. Mənimlə gəlin. Maaşınızı 30% artırıram. İndi siz burada dayanacaqsınız. Doğrudanmı? Əlbəttə, buyurun yoxlayın. Bura çox gözəldir. Buradan hətta körpünü görmək olur. Siz buraya layiqsiniz. Gününüzün maaşı 2000. Bağışlayın, amma imkan olsa indi təqaüdə çıxmaq istərdim. Sizinlə işləmək çox xoş oldu. Nə qədər pulun olsa da, bəzi şeylər pul ilə geri dönməzdi. Yaşamağı unutmayın. Nə qədər gec deyil, oyanın.